Səbail Rayon Məhkəməsində Hacı Zeynəlabdin Tağıyevin Bakıdakı heykəlini zədələməklə təqsirləndirilən 1991-ci il təvəllüdlü Vüqar Tağızadə və 1996-cı il təvəllüdlü Allahverdi Məmmədlinin işi üzrə məhkəmə prosesi keçirilib. Unikal xəbər verir ki, prosesdə qərar qəbul olunub. Məhkəmənin qərarı ilə təqsirləndirilən şəxslər barəsində polis nəzarəti qəti imkanı tədbiri seçilib. Hər iki şəxs sərbəst buraxılıb və polisin nəzarətinə verilib.